Gəlin parabolanın qrafikindən x koordinatını 2-yə bərabər olan nöqtənin y koordinatını təyin edək. Məçul y koordinatı 4-ə bərabərdir. İndi isə gəlin parabolanın qrafikindən x koordinatı mənfi 2,5-ə bərabər olan nöqtənin y koordinatını təyin edək. Qrafikdən həlləri təyin edərkən, biz çox vaxt təqribi qiymətlər alırıq. Dəqiq həlli qrafikdə tətbiq olunan metoddan istifadə etməklə hesablama aparmaq yolu ilə tapmaq olar. Gəlin bu metoddan istifadə edərək, x kvadratı kiçikdir, bərabərdir a, burada a, böyük bərabərdir sıfır bərabərsizliyini həll edək. Məsələnin həlli x1-dən x2-yə kimi qapalı intervaldır. İndi isə gəlin x kvadratı a-dan böyükdür bərabərliyinə baxaq. Burada a böyük bərabərdir sıfır. Bu halda məsələnin həlli 2 intervalın cəminə bərabərdir. Mənfi sonsuzluqdan x1 və x2 müsbət sonsuzluğa.